Hər şey daxili verilişində Tolikin qonağı olan Oksana Rəsulova Elşadla aralarında yaşanan xoşagəlməz hadisə barədə açıqlama verib. Rəqqasə aktrisa Elşadın ona şiddət tətbiq etdiyi olayla bağlı danışarkən bəzi məqamları gizli saxlamaq istədiyini bildirib. Elşadla bağlı elə şeylər var ki, onları açıqlaya bilmərəm. Çünki o aramızda olan söhbətdir. Onu mən heç vaxt edə bilmərəm. Mən artıq 6 ildir ki, azad qadınam və heç kimin, valideynlərimdən başqa ixtiyarı yoxdur ki, mənim azadlığıma bir nöqsan göstərsin. Verilişdə qonaq olan jurnalistlərin mələyin nöpşi ilə sən özün Elşadın sənə qarşı qısqanclığına şərait yaratdığın sualına Oksana düz o filmdə mən özümü öz cibimi düşündüm. Ola bilsin ki, mənim günahım oldu ki, mən o filmdə çəkilmək təklif etdim, cavabını verib. Tolkien Oksana o filmdə başqa bir aktyorla öpüşə bilərdimmi sualına rəqqasənin cavabını olduğu kimi təqdim edirik. Yox, heç vaxt, əslində aktrisa üçün bu normaldır, amma mən edə bilməzdim. Biraz daxili kompleksim var. Mən özümü düşünüb ona obrazı təklif etdim. Filmdən sonra düzdür, münasibətimiz sevgili kimi olmadı, amma sənət yoldaşı kimi yaxınlaşma var idi. Ondan sonra sevgi addımları onun tərəfindən oldu. Amma bunun yaranmasına səbəb qalmamışdı. Sağ olsun polislərimiz, vaxtında müdaxilə etdilər. Xatırladaq ki, 2017-ci ilin oktyabr ayında Binəqədi rayon polis dairəsinə müraciət edən Oksana Rəsulova keçmiş əri Elşad Xoca tərəfindən döyüldüyü barədə məlumat verib. Reper ifadəsi alındıqdan sonra sərbəst buraxılıb.